IŞİD terror təşkilatı Krokus City hala hücum edən üzvlərinin həbs edildiyini təsdiqləyib. Bu barədə terror təşkilatının həftəlik qəzeti Əl-Nəba məlumat yayıb. Nəşrin cümə günü dərc edilmiş sayında dırnaqarası xilafətin döyüşçülərindən dördünün Moskva yaxınlığında yerləşən ticarət mərkəzinə hücum etdiyi təsdiqlənib. Onlardan üçünün avtomatlardan istifadə etdiyi, birinin isə yanğın törətdiyi qeyd olunub. Əlavə olunub ki, hücumdan sonra Rusiyanın quru və hava qüvvələri tərəfindən təqib edilən terrorçular meşədə mühasirə düşüblər.